Almanya'nın biotexnologiya şirkəti BioNTech 2026-cı ilə qədər ilk xərçəng peyvəndini bazara çıxarmağı planlaşdırır. Bu barədə şirkətin qurucuları Uğur Şahin və Özləm Türəci Focus jurnalına müsahibədə bildiriblər. BioNTech mütəxəssisləri ağciyər xərçənginin bir növünə qarşı anticisim əldə edə biliblər. Döş xərçənginə qarşı dərmanın hazırlanması üzərində də iş aparılır. İlin sonuna qədər Şahin və Türəci həmkarları ilə birlikdə sınaqları başa çatdırmağa və peyvəndin qeydiyyatı prosesinə başlamağa ümid edirlər. Qeyd olunur ki, BioNTech xərçəngin 30 növü, o cümlədən dəri, uşaqlıq yolu, prostat vəzi və digər orqanların xərçəngi üzrə klinik tədqiqatlar aparır. 2030-cu ilə qədər şirkət şişlərlə mübarizə üçün innovativ üsullar portfelini yaratmaq niyyətindədir.